Hörmətli qonaqlarımız telefon xəttində Milli Məclisin deputatı Jalə xanım Əliyevadır. Jalə xanım özü də müəllimədir. Jalə xanım, eşidirik sizi. Xoş gördük. Salam Jalə xanım, salam. Jalə xanım, ilk növbədə üzr istəyirəm. Sizi Peşə Bayramı münasibəti ilə təbrik edirəm. Həm də bugün sizin doğum gününüzdür. Çıxışa Doğrun komandasının adından və qonaqlarımızın adından da sizi təbrik edirik. Çox təşəkkür. Diqqətinizə görə çox sağ olun. Bugün həqiqətən ölkəmizdə çox əhəmiyyətli bir gündür. Azərbaycan xalqının böyük oğlu, milli liderimiz Ulu Öndər Heydər Əliyev deyirdi ki, mən müəllimlik peşəsindən böyük peşə tanımıram. Bəli. Bu həqiqətən də belədir. Biz hər birimiz bu həyatda nə əldə etmişiksə, nə qazanmışıqsa, hara gəlib çıxmışıqsa, əlbəttə ki, ailələrimizə borclu olduğumuz kimi birinci növbədə müəllimlərimizə borcluyuq. Bəli. Müəllimlərimiz bizə qələm tutmağı öyrədiblər. Müəllimlərimiz bizə ananın baş hərfini yazmağı öyrədiblər. Vətənin nə olduğunu anladıblar. Yəni biz hər birimiz həqiqətən bugün Azərbaycanda Azərbaycanın sözünü demək qüvvəsini, səlahiyyətini, məsuliyyətini özündə daşıyan hər bir insan müəllimlərinə borcludur. Bütün sahələrdə işləyənlər. Bəli. Bugün sizin efirinizdə Cənab Prezidentimiz tərəfindən dünən yüksək adla təltif edilən iki müəllimimiz oturub. Mən onların timsalında bütün dünən əməyi qiymətləndirilən bütün müəllimlərimizi təbrik etmək istəyirəm. Və bu, əlbəttə ki, çox milyonlu tamaşaçımız gözəl bilir ki, bu Cənab Prezidentin verdiyi ilk sərəncam deyil bizim təhsilimizlə bağlı, müəllimlərimizlə bağlı. Bugün Azərbaycan təhsilinə böyük bir dövlət qayğısı var, dövlət himayəsi var. Elə bu tərtiflər, bu sərəncamların özünün hər birinin arxasında bizim müəllimlərimizə dövlətin qayğısı dayanır, dövlətin diqqəti dayanır, onların stimullaşdırılması dayanır. Onlar bizim gələcəyimizin təməli olan uşaqlarımızın, yeniyetmələrimizin, gənclərimizin ürəyində, qəlbində bir marif işığı, bir elm ocağı, elm şamı yandırırlar. Əlbəttə ki, onların zəhməti qiymətləndirilməlidir və bunu bizim dövlətimiz çox gözəl bir şəkildə həyata keçirdi. Təşəkkür edirik, Jalə xanım. Çox-çox təşəkkür edirik. Mən bir daha bütün müəllimlərin timsalında orada oturan müəllimlərimizi və hər bir Azərbaycan müəllimini təbrik edirəm və mənə dərs deyən müəllimlərimin qarşısında baş əyirəm. Həyatını itirən müəllimlərimizə isə Allahdan qəni-qəni rəhmət edirəm. Allah rəhmət eləsin, bəli. Təşəkkür edirəm. Jalə xanımı təbrik edirik. Ona uğurlar arzulayırıq işlərində. Həm də Jalə xanım universitetdə dərs deyir, biz həm də həmkarıq. Jalə xanım çox gözəl vurğuladı ki, dövlət tərəfindən bizim məktəbə, müəllimə, təhsilə olan qayğı çoxdur və bunu biz hər adımda da hiss edirik.